Real Televiziyasının Rusya bürosu efirdədir. Bugün Moskvada Rusiyanın Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Moskvanın musiqi evində Azərbaycanın xalq artisti Alim Qasımovun konserti keçirilir və qeyd edim ki, konsert 15-ci Beynəlxalq Teatr Festivalı çərçivəsində baş tutur və konsert Dünya Sevgi üzərində qurulub adı altında həyata keçirilir. Ali müəllim, xoş gəlmişsiniz Moskvaya. Salam, mələkim, xoş görmüşük sizi. Çox şad olduq, sizi gördük. Biz də inşallah ki, çalışacaq ki, öz sənətimizlə, öz musiqimizlə insanları diqqətin cəlb eləyək və onlara öz Azərbaycan musiqisini təqdim eləyək. Ali müəllim, Moskvanın musiqi evinin səhnəsindəsiniz. 15-ci Beynəlxalq Festivalda iştirak edirsiniz. Hansı təsiratlarınız var və konsertdə Rusiyalılara Azərbaycanın hansı musiqilərini, muğamın hansı növlərini nümayiş etdirəcəksiniz? Demək, bu doğrudan da biz üçün çox bir maraqlı bir an oldu ki, bu qanunla teatr festivalıdır. Biz burada teatr çıxarmalıyıq. Biz məşqəliyə ilə uşaqlarla deyirik ki, hərdən birdən durun, əvvə bir teatr çıxardığında bir gülün danışın, maraqlı olsun. Əlbəttə zarafatdır bu. Yəni, bunlar bizim yaxın ki, musiqimizə qulaq asıblar internetdə, YouTube-da. Yəni, bunlar bizi dəvət edəndə bizi çox maraqlı oldu. Amma bizdən qabaq, bizdən sonra da teatr kollektivləri burada iştirak edəcəklər başqa səhnələrdə. Və biz də öz musiqimizlə, biz çox xoş hal oldu ki, biz neçə il yarımdır ki, bu pandemiyadan sonra səhnəyə çıxırıq və bu tamaşaçılarla çox ünsiyyətdə olmamışıq. Mənə elə gəlir ki, elə proqram seçmişik ki, çox yorucu olmasın həm muğamlardan, həm təsnif, həm xal mahnılarımızdan. Bunları inşallah çalışacaq ki, bir cəlb eləyək ki, bunlar bir hal musiqisi, bir eşq, bir ilahi musiqisini hiss elətdirək bunlara. Ali müəllim, bir sual da vermək istərdim. Bir neçə vaxt bundan öncə Şuşada Xarı Bülbül Festivalında iştirak etdiniz. Orada hansı təsiratlarınız oldu? Valla, orada təsirat budur ki, yəni, yatıb yuxuda görmədiyimiz bir hadisə yaşandı, Allaha şükür. Xalqımızın elə bil ki, başı aşağı idi. Başı aşağılığından biz azad olduq. İndi inşallah yəni, cəmiyyət arasında normal gəzə də bilirik. Yəni, uduzmuş bir ölkə kimi sayılırdıq. İndi Allaha şükür özümüzü təsdiq elədik. Elə bil ki, xalqımız öz-özünü təsdiq elədi. Şəhidlərimizin ruhu şad olsun. Qazilərimizə Allah can sağlığı versin, salamət versin, hökumətimizi daha da bərqərar eləsin bu Azərbaycan xalqın yaşatmağa kömək olsun. Və orada səhnəyə çıxanda valla bir anlığa mən əvvəl elə bir unutmuşdum, sonra öz-özümə birdən sual gəldi ki, əbələ sən çıxışmaya səhnədəsən, belə bir orada bir əhval ruhə gəlmişdi mənə. Yəni, oranın neçə il işğal altında olub, sonra da o böyük bir musiqi ilə orada iştirak eləmək, yəni, mənə gəlir o düşmənlərin bağrı çatladı və dostlar sevindi, düşmənlər xar oldu. İnşallah ki, belə də davam olar, inşallah. Biz də sizə uğurlar arzulayırıq. İnşallah konsert yaxşı keçər və real tamaşaçılarına çatdırmaq istərdik ki, Beynəlxalq Teatr Festivalı Moskvada 2 gün iyul ayının 3-ü və 4-ü keçiriləcək. Realda qalın.